Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel mursalin. Vel akibetu lil muttaqin. Vela udvana illa ala zalimin. Rabbi şrahli sadri ve yassirli emri. Vehlul ugdeten min lisani yafkahu kavli emma ba'd. Mühterem kardeşler, ilk önce sizi salamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra biz inşallah Allah'ın izniyle İmam Ahmed'in, Ahmed ibn Hanbel'in çok kıymetli eseri olan Əqidə İtiqad kitabı olan Üsulü's-Sünnə kitabının şerhini devam ettireceği ve bugünkü dersimizde kaldığımız yerden kitabı devam edeceği. Bundan sonra müellif Əhl-i Sünnə vəl Cəmaatın imamı İmam Əhməd ibn Hənbəl rahimahullah demişdir ki: "Və sünnətu indənə əsəru Rasulillahi sallallahu aleyhi və səlləm. Və sünnətu tufəssirul Qur'an və hiyə dəlailul Qur'an. Və leysə fi sünnəti qiyasun. Və la tudrəbu ləhəl əmsəl. Və la tudrəku bil uqul. Velal ehva innema huvel ittiba ve terkul heva." İmam Ahmed rahimahullah demiştir ki, bizim nezdimizde sünnet, yani sünne peygamber sallallahu aleyhi ve sellem'den rivayet olunan eserlerdir ve sünne Kur'an'ın tefsiridir ve o Kur'an'ın delaletleridir, delilleridir ve sünnede kıyas etmek yoktur. Yani sünnede olan hükme karşılık kıyas etmek yoktur, yani edilmez. Veya onun üzerine misallar, zerbi misallar getirilmez. Veya ağıl ile hüküm edilmez. Veya hevalar ile hüküm edilmez. O yalnız ittibadır. Yani o yalnız tabi olmağı gerektirir ve hevaya uymağı tərk etməyi gerektirir. Müəllif rahimahullah kitabının bu hissəsində sünnətə tabi olmağı ve sünnətin Qur'anın təfsiri ve dəlilləri olmasını ispat edir ve sözünə bu cümlə ilə başlayır. Deyir ki: "Və sünnətu indənə əsəru Rasulillahi sallallahu aleyhi ve sellem." Bizim nəzdimizdə, bizim yəni Əhl-i Sünnə vəl Cəmaatın nəzdində sünnə Peyğəmbər sallallahu aleyhi ve sellemin əsəridir, əsərləridir. Müəllifin bu cümlədə əsər sözünü, yəni əsərləri kəlməsini işlətməsi bunun daha geniş bir məfhum olmasına dəlalət edir. Yəni bəllidir ki, hədis üsulundan əsərin tərifi o deməkdir ki, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemdən başqa rivayet olunan gələn kəslərdən rivayetler qəsd olunur hədis üsulunda. Lakin burada müəllif əsər kəlməsini yazmaqdan murad, yəni həm Peyğəmbər sallallahu aleyhi ve sellemdən rivayet olunan hədislər və həmçinin tərkibində müəyyən hökmləri və ya tarixi hadisələri, qıssaları ihtiva edən sahabələrdən və ya tabiinlərdən rivayet olunan rivayetlər də bura daxildir ki, çünki onlar da, yəni bu xəbərləri yalnız Peyğəmbər sallallahu aleyhi ve sellemdən eşitmələri mümkündür. Çünki təşri mənbəyi yalnız Allah və Rəsuludur və o xəbərlər ki, tərkibində əhkamları və ya qədim xəbərləri ihtiva edir, hansı ki sahabədən və ya tabiindən rivayet edilmişdir, onlar da bu əsər kəlməsinin tərkibinə daxildir. Bu səbəbdən də müəllif rahimahullah bu cümlədə əsər kəlməsini işlətməsi, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemdən rivayet olunan, yalnız ondan gələn rivayetləri, hədisləri deyil, daha geniş, yəni həmsinin özündə, tərkibində əhkamları və
qədim qıssaları ihtiva edən sahabədən və tabiindən rəvayət olunan xəbərləri də ihtiva edir. Bunu müəllifin sonrakı cümləsi də ispat edir ki, gücləndirir ki və sonra nə deyir? Sonra deyir ki, və sünnətu tufəssiril Qur'an və sünnə Qur'anın təfsiridir və bəllidir ki, Qur'anın təfsiri çox, yəni təfsirlərin çoxu sahabələrdən gəlmişdir və ya tabinlərdən gəlmişdir. Bundan sonra müəllifdir ki, və hiyə dalailul Qur'an və o Qur'anın dəlilləridir. Yəni Qur'anın təfsiri, yəni sünnədə gələn, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmdən, sahabələrdən və tabinlərdən gələn Qur'an barədə sünnədə gələn və Qur'anı təfsir edən hədislər, rəvayətlər və s. Qur'anın dəlilləridir. Yəni Qur'anı açıqlama verən, Qur'anı təfsir edən dəlillərdir. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi 3 qismə bölünür. Bunlar qövli sünnətlər, feili sünnətlər və təqriri sünnətlərdir. Qövli sünnətlər, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin yəni ağzı ilə, dili ilə dediyi sözlərdir, əmirlərdir, əhkamlardır və s. ki, bunlar qövlidir, yəni sözlə deyilən kəlmələrdir, əmirlərdir və s. sünnətlərdir. Feili sünnətlər, sünnələr bu, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin əməli ilə sabit olan, sadir olan əməlləridir ki, bunlar feili, əməli sünnətlərdir. Həmçinin təqriri sünnətlərdə, yəni birinin Peyğəmbər sallallahu əleyhi və səlləmin yanında etdiyi əməldir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ona düzəliş vermədiyi zaman, o əməli, o əməldən çəkindirmədiyi zaman və s. o əməl təqriri sünnət sayılır. Yəni bu o deməkdir ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm həmin əməlin doğru olmasına və ya düzgün olmasına, səhih olmasına qərar vermiş sayılır. Peyğəmbərin sünnəti və İslamda onun yeri. Şək yoxdur ki, uca Allah Qur'anı nazil etmiş və onu bəyan etməyi Peyğəmbər sallallahu əleyhi və səlləmə əmr etmişdir. Çünki Qur'an, Quranda hər bir şey vardır və Quran hidayət, rəhmət və möminlər üçün müjdə qaynağıdır. Və uca Allah Muhammed sallallahu aleyhi və səlləmi hidayət və haqq olan bir din ilə göndərmişdir ki, çıxartmışdır ki, bütün dinlərdən izhar etsin, üstün etsin, hətta bunu müşriklər və ya kafirlər bəyənməsələr də, istəməsələr də və ona Peyğəmbər sallallahu aleyhi və səlləmə bu dini insanlar arasında, ümməti arasında təbliğ etməyi əmr etmişdir. Necə ki, uca Allah Əl-Məidə surəsi 67-ci ayədə demişdir ki, Yə eyyuhər rəsulü bəlliğ mə unzilə iləykə min Rabbikə və in ləm təfəl fəmə bəlləqdə risalətə. Əl-Ayə Uca Allah demişdir ki, ey Peyğəmbər, sənə Rəbbindən nazil olanı təbliğ et, əgər təbliğ etməsən, əgər bunu etməsən, sənə verilən risaləni çatdırmamış olarsan, yəni çatdırmış olmazsan. Əl-Məidə surəsi 67-ci ayə. Bu səbəbdən Uca Allah Peyğəmbər sallallahu səlləmə ona nazil olan əhkamları, hökmləri və vəhyi insanlar arasında, ümməti arasında təbliğ etməyi, bəyan etməyi əmr etmişdir. Həmçinin Uca Allah insanlar arasında, Peyğəmbərə əmr etmişdir ki, insanlar arasında ona nazil olan Qur'an ilə hökm etsin. Necə ki, Uca Allah demişdir ki, İnna ənzəlnə iləykəl kitabə bil haqqli, təhkümə beynən nəsibimə ərakəllahu və lə təkun lil xayininə xasimə.
Uca Allah demişdir ki, həqiqətən biz sənə kitabı haqq olaraq nazil etdik ki, insanlar arasında Allahın sənə vəhy etdiyi ilə hökm verəsən, odur ki, xainləri müdafiə edənlərdən olma. Ən-Nisa surəsi 105-ci ayə. Uca Allah başqa bir ayədə, Vənzəlnə iləkə zikrə li tubeyyinə linnəsi mə nuzzilə iləyhim və ləəlləhum yətəfəkkərun. Uca Allah demişdir ki, sənə də zikri nazil etdi ki, insanlara nazil olanı izah edəsən və bəlkə onlar fikirləşələr. Ən-Nəhl surəsi 44-cü ayə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Allahın kitabını sünnəti ilə bəyan etmişdir. Yəni, ayələr ona nazil olduğu zaman o ayələrin mənalarını açıqlama vermişdir ki, həmin açıqlamalar da hədislərdə toplanmışdır və bu da cəm olaraq onun sünnəsini özündə ihtiva edir ki, bu sünnə də həm qövli, yəni söz ilə deyilən sünnələr, hədislər, həm feili, əməli və həm də təqriridir. Necə ki, biz buna yuxarıda toxunduq. Və həmsinin ayələrdən ona bəyan olunduğu kimi, o əmanətə əda etmişdir və ona nazil olan risaləni, yəni şəriyyəti insanlara kamilli ilə çatdırmışdır. Necə ki, buna həm Məidə surəsinin 3-cü ayəsi, həmçinin vida həccində, vida xütbəsinin sonunda dediyi sözlər də buna misaldır, buna dəlildir. Həmçinin, necə ki, Peyğəmbər sallallahu və səlləm toxunmuşdur bu məsələyə və demişdir ki, onun sünnəsi pakdır və gecəsi də gündüz kimidir və kim ondan üz çevirərsə, yalnız həlak olar. Necə ki, hədisdə bəyan olunmuşdur. Sünnənin də təbliğ olunması vacibdir. Necə ki, İmam İbn-il Qeyyim rahimahullah demişdir ki, Qalə İbn-il Qeyyim rahimahullah, təbliğü sünnəti nəbi sallallahu aleyhi və səlləm əftəlun min təbliğü sihəm fi nuhuril ədə ləənnə təbliğ əssihəm yəfəluhu kəsirun minən nəs və əmmə təbliğü sünən fələ yəqumu bihi illə vərəsətul ənbiyyə. İbn-il Qeyyim rahiməhullah demişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini təbliğ etmək, düşmənlərin üzərinə döyüşməyi və onların üzərinə oxları göndərməyi təbliğ etməkdən, yəni düşmənlərlə döyüşməyi təbliğ etməkdən daha fəzilətlidir. Çünki düşmənlərin üzərinə ox göndərməyi insanlardan çoxusu bacarır, yəni bunu təbliğ edir. Bunun təbliğatçıları çoxdur. Amma Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətini isə təbliğ edənlər, yəni bunu edənlər və ya bunu bacaranlar yalnız Peyğəmbər, yəni peyğəmbərlərin varisləridir, yəni alimlərdir, yəni elm əhlidir. İbn-il Qeyyim, Cəlaul Əfhəm, Fi fədli salatı ələ Muhammedin xeyril ənəm. Kitabı 1-ci cild 415-ci səhifə. Həmçinin bilinməsi və eytiqad edilməsi gərəkən mühüm məsələlərdən də budur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin dedikləri vəhiydəndir, vəhiyə daxildir. Necə ki, Uca Allah Quran-ı Kərimdə demişdir ki, Və mə yəntiqvanil həvə in huvə illə vəhyun yuhə. Uca Allah demişdir ki, o öz həvası istəyi ilə danışmır. Bu, ona təlqin edilən, ona nazil edilən bir vəhidir. Yəni, onun dedikləri yalnız və yalnız vəhidəndir. Ən-Nəcm surəsi 3-cü, 4-cü ayələr. Bu səbəbdən
Peygamber sallallahu aleyhi ve sellemin sözleri, sünnesinde dediği hadisler, bunlar da vahye dahildir ve onları kabul etmek, onlara iman etmek de vacibdir, onlara emel etmek de vacibdir. Ve hiç kimin sözü, kim olur olsun, yani ister sahabe olsun, tabiin olsun veya hansı imam olsun veya hansı büyük bir alim olsun, onun sözü Peygamber sallallahu aleyhi ve sellemin sözünden öne geçebilmez. Yani bütün kişilerin sözleri kabul edilip ve atılabilir. Nedir ki İmam Malik rahimahullah demiştir. Lakin tek bir bu kabir sahibinden başka Ali ile Peygamber sallallahu aleyhi ve sellemin kabrine işare etmiştir. Ve demiştir ki onun yani sözleri mütləq olarak kabul edilməlidir və tərk edilə bilməz. Yəni kiminsə sözünün qarşılıq Peyğəmbər sallallahu aleyhi ve sellemin sözü tərk edilə bilməz. Böyük alimlərdən İmam İbn Abdülbər Peyğəmbər sallallahu aleyhi ve selleme nazil olan Quran və sünnəni arasının ayrılmasını, nə cür ayrılmasını öz sözləri ilə bəyan edərək demişdir ki, qalə İmam İbn Abdülbər vel beyanu minhu sallallahu aleyhi ve sellem ala darbeyn. İbn Abdülber demiştir ki Peygamber sallallahu aleyhi ve sellemin beyan ettikleri iki növdür, iki kısımdır. Evvelen beyanul mucmel fil kitab ve ke beyanuhu lissalavatu khamsa fi mevakitiha ve sucudiha ve rukuyiha ve sair ehkamiha كَبَيَانُهُ لِمِقْدَارِ الزَّكَاتِ وَوَقْتِهَا وَمَا الَّذِي يُؤْخَذُ مِنْهُ مِنَ الْأَمْوَالِ وَبَيَانُهُ لِمَنَاسِكُ الْحَجِّ قَالَ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ اِذَا هَجَّ النَّاسِ خُذُوا أَنِّي مَنَاسِكَكُمْ. İbn Abdülber sözüne devam ederek demiştir ki birincisi kitabda yani Kur'an'da beyan edilen mücmel beyandır. Necə ki mesela 5 vaxt namazın beyanı kimi onun vaxtlarının, səcdələrinin, rükularının və s. əhkamlarının beyan edilməsi kimi, həmsinin zəkatın miqdarının, vaxtının və hansı mallardan onun götürülməsinin beyanı kimi, həmsinin həc mənasikül həcin, yəni həc mərasiminin beyanı kimi ki, Peygamber sallallahu aleyhi ve sellem insanlara həcc etdiyi zaman demişdir ki, həccinizi, mənasikinizi, yəni məndən götürün. Yəni, mən nə cür həcc edirəmsə, mənim kimi həcc edin, yəni həccinizi məndən götürün. Ondan sonra İmam İbn Abdülbər sözünə davam edərək demişdir ki, səniyyən və beyanu əxər وهو الزياده على حكم الكتاب كتحريم النكاح المرأة على عمتها وخالتها وكتحريم همر الاهليه وكل ذي ناب من السباء الى الاشياء يطول ذكرها. Bundan sonra İmam İbn Abdülber sözüne devam ederek demiştir ki ikinci kısım Peygamber sallallahu aleyhi ve sellem'in sünnet beyan ettiği sünnede bu daha doğrusu vəhidə bu başka bir beyandır. Yani daha geniş olan bir beyandır. Hansı ki orada Quranda olan hökümlərə daha ziyadə hökümlər vardır. Necə ki məsələn bir qadının bir qadını alan kişiyə o qadının əmisi zövcəsini, yəni xalasını, daha doğrusu bibisini ve xalasını almasının, evlenmesinin haram olması kimi, necə ki məsələn ev eşeğinin, ətinin haram yemeğin haram olması kimi, həmçinin vəhşi heyvanlardan köpək dişi olan bütün heyvanların ətlərinin yeyilməsinin haram olmasıdır və həmçinin başqa uzun olan məsələlər ki, burada hal-hazırda zikr etməyə ehtiyac görmürəm. İbn Abdülber ve sonra sözüne devam ederek İbn Abdülber demiştir ki ve kad emar Allahu azze ve cel bi taatihi eyyu taat nebiyhi ve ittibauhu emran mutlaqan mucmelen lem yuqayyid bi şeyin ve lem yaqul
Mâ vâfık kitâbullâh kemâ kâle bâdı ehl-i zeyyîh. Bundan sonra İmam İbn Abdülber sözüne devam ederek demiştir ki, Aziz ve Celil olan Allah ona itaat etmeyi, yani peygamberine, Muhammed Mustafa sallallahu aleyhi ve selleme itaat etmeyi emir etmiştir. Ve bu itaat, emr olunan itaat mütlektir. Ve her hansı bir qeyd ilə, her hansı bir şey ilə mücməl deyildir. Ve belə deyilməz ki, belə deyilməsi doğru deyil, səhih deyil ki, Qur'an'dan, Allah'ın kitabından nə müvafiq idisə qəbul edirik. Necə ki, bəzi zeyq əhli, yəni zəlalət əhli, batil əhli, bidət əhli beləncinə deyirlər ki, yəni ki, Allah'ın, yəni hədislərdən, hökümlərdən, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətində gələn hökümlərdən Allah'ın kitabından nə müvafiq idisə götürürük, nə müxalif idisə tərk edirik. Əslən bu cür demək yanlışdır. Çünki şək yoxdur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsində səhih olanları alimlər, rəbbani alimlər araşdırmışlar, bəyan etmişlər və səhih və ya həsən olan, məqbul olan bütün xəbərlər Allahın kitabına müvafiqdir və müxalif deyildir. Zaten Allahın kitabına müxalif olanlar bu xəbərlər, yəni hədislərdən ya zəif olan xəbərlərdir, ya da uydurma xəbərlərdir ki, bunların da arasını Rəbbani alimlər ayırmışlar səhih və həsənlərdən və bunların zəif və ya uydurma olmasını bəyan etmişlər. İmam İbn Abdülbər bu sözlərini Cəmiyü Bəyanul İlm və Fədluhu kitabında demişdir. 487-ci səhifədə. Bildiyi kimi, Peyğəmbər sallallahu aleyhi ve sellemin vəhidən ona nazil olanlardan bəyan etdikləri iki qismə bölünür ki, bunların birincisi Allahın kitabıdır ki, bunların Allahın kitabının, yəni ləfsi, kəlmələri mücməldir, müxtəsərdir. Yalnız Allahın əmr etdiyi, yəni ona nazil olan, Peyğəmbərə nazil olan şəkildə bəyan etmişdir. Ona hər hansı bir əlavə, ziyadə etməmişdir. Lakin həmin sözləri, yəni Quranda bəyan olunan, nazil olan sözləri Peyğəmbər sallallahu aleyhi ve sellem öz sözləri ilə və ya əməlləri ilə, sözləri ilə bəyan etmiş və əməlləri ilə ümmətə göstərmişdir. Və ibadətlərə və s. əməllərə ki, bunlar vəhiyə daxildir, şəriətə daxildir, onları bu cür götürməyi, əməl etməyi əmr etmişdir. Bu barədə Peyğəmbər sallallahu aleyhi ve sellemdən də hədis rəvayət edilmişdir ki, necə ki bu hədisi Əl-Miqdam ibn-i Mədi Kərib rəvayət etmişdir. Əl-Miqdam ibn-i Mədi Kərib Rasulillahi sallallahu aleyhi ve sellem ənəhu qalə Ələ inni utitu kitabə və misləhu məhu Ələ yuşiku rəculun şəbəənu ələ ərikətihi yəqulu aleykum bi hədəl Qur'an fəmə vəcəttum fihi min həlalin fəəhilluhu fəmə vəcəttum fihi min həramin fəhərramuh. Əl-Hədis Əl-Miqdam ibn-i Mədi Kəribdən rəvayət edilmişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, məgər mənə Qur'an və onunla bərabər onun mislində olan verilmədimi? Məgər mənə Qur'an və onun mislində olan verilmədimi? Diqqətli olun, öz oturacağına oturmuş tox bir adamın sizə sadəcə bu Qur'an sizə bəs edər. Onda tapdığınız halal olanları halal edin, haram olanları da haram kimi qəbul edin deyəcəyi günlər çox yaxındadır. Bu hədisi İmam Əbu Davud Sünən kitabında 4604 sayılı hədisdə rəvayət etmişdir və Şeyx Albani rahimahullah bu hədisə səhih demişdir. Həmçinin bu hədisi İmam Əhməd
El-Müsned kitabında 17.174 sayılı rivayətdə rivayet etmiştir. Həmçinin bu hədisi çeşidli ləfzlərlə İmam Tirmizi Sünen kitabında 2664 sayılı rivayette rivayet etmiştir. Şeyh Albani bu hadise sahih demiştir. Hemsinin İmam İbni Mace Sünen kitabında 12 sayılı rivayette rivayet etmiştir ki hemsinin Şeyh Albani rahimahullah bu hadise sahih demiştir. Hemsinin bu hadisi başka mühendisler de rivayet etmişler ki hadis de sahihdir. Hemsinin bu barada sahabelerden de rivayet edilmiştir. Necə ki Ebi Nadra'dan rivayet edilmiştir ki ve an Ebi Nadra qala kunna inda İmran ibn Hüseyin radiyallahu anhu fecale yuhaddisne feqala racul feka ennehu karihel hadisen Resulillahi sallallahu aleyhi ve sellem haddesne en kitabillah feqadaba İmran ve qala inneke mriyun ahmaq zekar Allah zekat fi kitabihi fa ayna fi 205 dirahim ve zekar salat fi kitabihi fa ayna zuhur 40 hatta ata ala salavat ve zekar Allah tavaf fi kitabihi fa ayna bil beyt 7 ve bis safa vel merva seb'an inma yuhkam ma hunaka ve tefsiruhu sunna Ebi Nadra'dan rivayet edilmiştir, demiştir ki, biz İmran İbni Hüseyin radıyallahu anhunun Allah ondan razı olsun yanında idi ve o bize nese danışırdı ve bir yani hadis rivayet edirdi ve bir nefer elə bil ki Peygamber sallallahu aleyhi ve sellem'den gelen hadisleri beğenmedi ve dedi ki bize Allah'ın kitabından rivayet elə, söylə. Bunun üzerine İmran İbn Hüseyin qəzəbləndi ve dedi ki, sen yalnız axmaq bir adamsan. Uca Allah kitabında, Quranda zekatı, zekat vermeyi zikr etmiştir, qeyd etmiştir. Lakin hardadır ki 250 dirhəmdən verilməlidir. Uca Allah namazı kitabında zikr etmiştir. Harada vardır ki, zöhr namazı 4 rükət qılınmalıdır veya namazların veya hətta namazlar barədə və həmsinin Uca Allah kitabında Kəbəni tavaf etməyi qeyd etmişdir. Lakin harada yazılmışdır ki, haradadır ki Kəbəni 7 dəfə tavaf edilməlidir və həmsinin Səfa və Mərvaya səy etmək 7 dəfə edilməlidir. Bununla yalnız burada olandan hökm edilər. Yəni sünnədən olandan hökm edilər. Və sünnə onun təfsiridir. Yəni sünnə Qur'anın təfsiridir. Necə ki, yuxarıda biz dediyimiz kimi İmam Əhməd də bu kəlməni demişdir və bundan istifadə etmişdir. Bu rəvayət Həsən Liğeyrihidi. Bu rəvayəti İmam Əl-Acurri Əş-Şəriyyə kitabında 104 sayılı rivayətdə və İbn-i Bətta Əl-İbanə kitabında 66, 65, 66 və 67 sayılı rivayətlərdə rivayət etmişdir. Buna həmçinin sahabə, başqa bir sahabədən gələn Sa'd ibn-i Muaz'dan, Muaz'ın sözləri də ispat edir. Sa'd ibn-i Muaz demişdir ki, ve qala Sa'd ibn Muaz ma semi'tu min Rasulillahi sallallahu aleyhi ve sellem hadisen qattu illa allamtu ennehu haqqun min Allah. Sa'd ibn Muaz demiştir ki, ben Peygamber sallallahu aleyhi ve sellem'den ele bir hadis hiç eşitmedim ki bilim ki o yalnız uca Allah'tan olan bir haktır. Yani hak bir haberdir. Bu rivayet sahihdir. Onu İbn Abdülber Cami-ü Beyanül İlm ve Fedluhu kitabında 1707 sayılı rivayette rivayet etmiştir. Hemsinin başka bir rivayette deyilir ki
Ve an Umeyye ennehu sa'ale İbn Ömer fekal ya Ebu Abdurrahman inna necidu salatul hadar fil Kur'an ve salatul khawb fe ahbirni ani salatis safar fe inna la necidehu fil Kur'an fekale İbn Ömer ya İbn Ahi inna Allah ba'sa Muhammeden sallallahu aleyhi ve sellem وَلَا نَعْلَمُ شَيْئًا فَاِنَّا نَفْأَلُوا كَمَا رَأَيْنَ مُحَمَّدًا صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ يَفْأَلْ Umeyye'den rivayet edilmiştir ki, demiştir ki, ve sual ettim Abdullah İbni Ömer'e, dedim ki, ey Ebu Abdurrahman, biz şüphesiz ki, Kur'an'da Hadar'da namaz kılanın namazı barədə xəbərləri tapırıq. Yəni Hadar yəni öz kəntində, yəni müsafirin ziddi, yəni müsafir olmayan birinin namazı barədə xəbərləri Quranda tapırıq. Həmçinin xof namazı, yəni qorxu namazı barədə xəbərləri Quranda tapırıq. Lakin səfər namazı barədə mənə xəbər ver. Çünki şübhəsiz ki biz onu Quranda, yəni tapa bilmirik. Yoxdur Quranda bu barədə xəbər. Bunun üzərinə Abdullah İbn Ömer cevap vererek demiştir ki, ey kardeşimin oğlu, şüphesiz ki uca Allah Muhammed sallallahu aleyhi ve sellemi peygamber olarak göndermiştir ve biz ele bir şey bilmirik ki şüphesiz ki biz ele bir emel etmedik ki ne cür ne ki peygamber Muhammed sallallahu aleyhi ve sellemi emel eden gördüğümüz kimi o emeli emel etmeyek. Yani elə bir əməl etmədi ki, o əməli Peyğəmbərdən götürməyə. Yani etdiyimiz bütün əməllər Peyğəmbər sallallahu aleyhi ve sellemdən götürülmüşdür. Bu hədis səhihdir. Bu hədisi İmam Ən-Nəsai Sünən kitabında 1433 sayılı hədisdə Səhih Sünən Nəsai'də Şeyh Albani'nin 1358 sayılı rəvayət və İmam İbn-i Məcə Sünən kitabında 1066 sayılı rəvayətdə rəvayət etmişdir. Hədis də səhihdir. Həmsinin bu barədə Əyyub Əs-Səxtiyanidən rəvayət edilmişdir ki, Qala Əyyub Əs-Səxtiyani İzə hədəstər rəcul bis sünnə fəqala dəanə min hədə və həddisnə ənil Qur'an fəaləm ənəhu dal. Əyyub Əs-Səxtiyani demişdir ki, əgər bir nəfərə sünnədən rəvayət etsən, o sənə desə ki, bunu saxla və bizə Qurandan danış, bil ki, o zəlalət əhlidir. Yəni, bil ki, o zəlalətdədir. Əbülqasim Əl-Əsbahani Əl-Hüccə Fi Bəyanil Muhiccə kitabı 2-ci cild 494-cü səhifə. Həmsinin İmam Əş-Şafiidən rəvayət edilmişdir ki, demişdir ki, qala İmam Əş-Şafii və tuqamu sünnə Rasulullah sallallahu aleyhi və səlləm mə kitabillahi əzzə və cəl məqamul bəyan ənilləhi əzzə və cəl və leysə şeyun min sünəni Rasulillahi sallallahu aleyhi və səlləm yuxalif kitabillahi fi həl ləənnə Allah Teala qad أعلم خلقه أن رسول الله صلى الله عليه وسلم يهدي إلى صراط مستقيم. İmam Əş-Şafii demişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsi əziz və cəlil olan Allahın kitabı ilə bir beyanda, bir məqamdadır və Allahın kitabın Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətində elə bir şey yoxdur ki, Allahın kitabına müxalif olsun. Çünki uca Allah məxluqatına bunu öyrətmişdir, bəyan etmişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem yalnız doğru yola yönəldəndir, hidayət yoluna yönəldəndir, yönəldicidir. Bu rəvayət səhihdir, onu rəvayət etmişdir. İmam Əl-Hərəvi Zəmmül Kəlam kitabında 2-ci cild 93-cü səhifədə İmam Əl-Beyhəqi Mənaqibü Şafii kitabında və Əl-Xatibül
Bağdadi El-Fəqih Vəl-Mutafəqih kitabında. Həmçinin İmam Əhməd ibn Hənbəl demişdir ki, və qal Əhməd ibn Hənbəl, mən radda hədisun nəbi sallara və səlləm, fəhvə alə şəfə hələkə. İmam Əhməd ibn Hənbəl demişdir ki, kim Peyğəmbər sallallahu səlləmin bir hədisini rədd edərsə, artıq o həlak olar. Görüldüyü kimi, bu barədə rəvayətlər olduqca çoxdur, rəylər olduqca çoxdur, lakin biz bunları qeyd etməklə kifayətlənirik. Bundan sonra müəllif İmam Əhməd rahimahullah demişdir ki, və leysə fi sünnəti qiyas, sünnətdə qiyas yoxdur. Yəni, bunun mənası nə deməkdir? Yəni, sünnətdə gələn bir hökmün əvəzində hansısa bir hökm ilə qiyas etmək əsla yoxdur. Yəni, bu cür etmək əsla məqbul deyil. Bunun da mənası, yəni, əqidədə və ya ibadətlərdə sünnətdə gələn bir hökmə qarşılıq onun əvəzinə qiyas etmək ilə hökm etmək əsla və əsla kəsinliklə məqbul deyil və rədd edilir. Bunun da səbəbi sünnənin də vəhiyə dayanmasıdır və sünnədə gələn mətnlər qəti mətnlərdir və təvqifidir. Təvqifi yəni dayanılandır, yəni ona zidd olan hökmlərdən durulmalıdır, dayanılmalıdır və rədd edilməlidir. Yəni sünnəyə aid olmayan hər hansı bir hökm ilə qiyas edib, sünnədə gələn bir hökmü əvəzində ondan istifadə etmək əsla və əsla kəsinliklə məqbul deyildir və rədd edilməlidir. Necə ki, sahabələr də buna bu cür əməl etmişlər. Necə ki, məsələn, Ömər ibn Xattab radiyallahu anhu demişdir ki, qalə Ömər radiyallahu anhu, inni li ələmu ənəkə həcərun, lə tədurru və lə tənfə, və ləulə ənni rəəytu Rasulallah sallallahu səlləm qubiləkə mə qəbəltük. Ömər ibn Xattab, Allah ondan razı olsun, demişdir ki, şübhəsiz ki, mən bilirəm ki, sən bir daşsan, yəni bunu qara daşa demişdir Kəbədə olan və sən nə zərər verə bilərsən və nə fayda verə bilərsən. Əgər mən Peyğəmbər sallallahu aleyhi və səlləmi səni öpdüyünü görməsəydim, heç vaxt səni öpməzdim. Bu hədis muttafaqun aleyhdir, yəni bu hədisi Əl-Buxari və Müslim rəvayət etmişlər. İmam Əl-Buxarinin səhih əsərində rəvayətin nömrəsi 1610 saylı hədisdə rəvayət etmişlər. Həmçinin bu hədisi İmam Müslim səhih kitabında rəvayət etmişdir. Bu rəvayət də ona dəlalət edir ki, yəni Həzrəti Ömər İbn Xattab radiyallahu anhu bunu bəyan etmək istəyir ki, yəni sünnət ilə əməl etmək rəy ilə, yəni qiyas ilə əməl etməkdən daha üstündür və bunu ifadə edir Ömər ibn Xattabın bu sözləri ki, yəni mən Peyğəmbər sallallahu aleyhi və səlləmin səni öpdüyünü görməsəydim, mən səni heç vaxt öpməzdim, ey daş, ey qaradaş. Yəni, mən Peyğəmbər sallallahu aleyhi və səlləmi səni öpdüyünü görməsəydim, mən əsla səni öpməzdim. Və ya sahabələrdən Əli ibn Əbi Talibdən gələn başqa bir rəvayətdə deyilir ki, və qal Əli ibn Əbi Talib, radiyallahu anhu, ləu kənə dinu bir rəy, ləkənə əsfəlul xuffi əvlə bil məsxi min ələhi, və qad rəəytü Rasulullah sallallahu səlləm, yumsəh ələ zahiri xuffi. Əli ibn Əbi Talib, Allah ondan razı olsun, demişdir ki, əgər din rəy ilə olmuş olsaydı, onda xüflərin altına məs etmək, üstünə məs etməkdən daha üstün olardı, olmuş olardı. Lakin
Mən gördüm ki, Peyğəmbər sallallahu aleyhi ve sellem xuflərin üzərinə, üst hissəsinə, yuxarısına məs etdi. Bu rəvayət səhihdir. Bu rəvayəti İmam Əbu Davud Sünən kitabında 1-ci cild 278 sayılı səhifədə rəvayət etmişdir. Həmçinin bu hədisi İmam Əhməd Əl-Müsnəd kitabında və başqaları rəvayət etmişlər. İbn Həzm rahimahullah bu hədisin isnadının səhih olduğunu demişdir. Həmçinin bu hədisi Hafiz İbn Həcər Əl-Əsqalani demişdir ki, bu hədisin isnadının ricalı siqadı, yəni güvəniləndir və Buluğul Məram kitabında həmçinin bu hədisin isnadının həsən olduğunu demişdir. Həmçinin şeyximiz, yəni Şeyx Albani rahimahullah İrvaul Qəlil kitabında 103-cü rəvayətdə bu hədisi səhih eləmişdir. Bu rəvayəti səhih eləmişdir. Bu rəvayətdə də Həzrət Əli Allah ondan razı olsun açıq aydın bəyan edir ki, yəni əgər rəy dindən, yəni dini hökmdən qabaqda olmuş olsaydı, onda yəni biz xuflərimizin altına məhs etməliyik, çünki yer ilə, yəni yer ilə təmas edən hissə ayaqqabının və ya ayağın alt hissəsidir. Bu səbəbdən də insanın ağlına görə, rəyinə görə, yəni batan hissə, yəni daha çox batması gərəkən hissə təmas edən hissədir. Bu da yəni ayaqqabının ayağın alt hissəsidir. Lakin alta niyə məhs edilmir? Çünki deyir ki, mən gördüm ki, Peyğəmbər sallallahu əleyhi və səlləm məhs edərkən xuflərinin üzərinə ayağının alt hissəsinə deyil, üst hissəsinə məhs etdi. Bu səbəbdən də məhs edilən yer məhs ayağın və ya ayaqqabının və ya corabın və ya xuflərin üst hissəsidir. Həmçinin bu barədə sahabələrdən Abdullah ibn Məsuddan rəvayət edilmişdir ki, demişdir ki, Və qarə ibn Məsud leysə əmun illəl-ləzi bə'dəhu şərrun minhu lə əqulu əmun əxdəb min əmin və lə əmirun xeyrun min əmir və lakin zəhəbul uləmə sümmə yəhtəs qovmun yuqayyisun al-umur bi ara'ihim fa yahdamu al-islam fa yuhdamu al-islam. Abdullah ibn Mesud demişdir ki, elə insanların üzərinə, yəni elə bir il gəlməz ki, ondan sonra gələn il ondan daha çox şər, daha çox ondan olsun. Və deyir ki, sonra mən demirəm ki, bir ildə, yəni gələn ildə olan məhsuldarlıq obri ildən daha çox olacaq və ya özündən sonra gələn əmir başçı əvvəlki gələndən, əvvəlki olandan daha xeyirli olacaq. Lakin alimlər gedəcəkdir, yəni alimlər vəfat edəcəkdir və sonra onların rəylərində, yəni alimlərin rəylərində bəzi məsələlərdə, işlərdə qiyas edən qövüm olacaqdır ki, onların rəvayət edəcəklər, danışacaqlar və İslamı dağıdacaqlar. Yəni İslamda olan o birliyi, o vəhdəti, o bərabərliyi dağıdacaqlar. Bu rəvayət səhihli qeyrihidir. Onu İmam İbn Abdülbər Cəmiül Ulum kitabında rəvayət etmişdir. 2007 sayılı rəvayətdə İmam Ət-Tabərani Mucəmül Kəbir kitabında 8551 sayılı rəvayətdə, İmam Ət-Darimi Sünən kitabında 188 sayılı rəvayətdə, Əl-Xatib Əl-Bağdadi Əl-Fəqih və Mutafəqih kitabında 483 sayılı rəvayətdə rəvayət etmişlər. Həmçinin Şeyx Albani Silsilətül Əhadisü Səhihə kitabında bu hədisi səhihləmişdir. 1218 sayılı rəvayətdə.
Və Abdullah ibn Məsudun bu sözləri də açıq aydın ona dalalət edir ki, yəni növbəti gələn illər özündən əvvəlki olan illərdən daha şərin çox olması ilə fərqlənəcəkdir və həmçinin alimlər gedəcəkdir və elə insanlar olacaqlardır ki, qövm olacaqdır ki, yəni alimlərin rəylərini qiyas edərək danışacaqlar və bununla İslamda olan vəhdəti, birliyi, bərabərliyi dağıdacaqlar. Necə ki, bu da əlbəttə ki, müşahidə edilir. Bundan sonra müəllif Əhməd ibn Həmbəl, İmam Əhməd demişdir ki, Vələ tudribu ləhəl əmsəl və həmçinin sünnətə qarşılıq olaraq, sünnətdə olan hökmə qarşılıq olaraq zərbi məsəl, yəni misal gətirməklə, misallar ilə hökm edilməz. Necə ki, bu barədə Əbu Hüreyrədən rəvayət edilmişdir ki, Ən Əbi Hüreyrətə radiyallahu anhu, Ənin Nəbi sallallahu aleyhi və səlləm, Rəvə hədisən fil vudu, Mimmə məssətənlər, Fəqalə ləhu əhədü sahabə, Ələ umirtukum, Umirtəhum, Ən yətəvəddəu minəl həmim, Əyyül məyil hər, Fəqalə yə ibn əxi, İza hadastuka an Rasulillahi sallallahu aleyhi ve sellem bi hadis fela tadribu lehu al-amsal. Ebu Hureyre'den rivayet edilmiştir ki demiştir ki o peygamber sallallahu aleyhi ve sellem'den hadis rivayet etmiştir ki demiştir ki bəs oda toxunan yani odda qızdırılan bişirilən şeylerden yiyilən şeylerden dəstəmaz alınır. Bunun üzərinə sahabələrdən bir nəfər dedi ki, sən onlara isti sudan, yəni odda qızdırılmış isti sudan, suyundan, yəni dəstəmaz almağı onlara əmr edirsən. Bunun üzərinə Əbu Hüreyrə dedi ki, ey qardaşımın oğlu, mən sənə Peyğəmbər sallallahu əleyhi və səlləmdən bir hədis danışdığım zaman, sən onun əvəzinə zərbi məsəl, etmə, gətirmə, zikr etmə, qeyd etmə, danışma. Bu hədisin sənədi Həsəndir və İmam Müslümin şərtinə uyğundur. Bu hədisi rəvayət etmişdir İmam Tirmizi Sünən kitabında 79 saylı rəvayətdə, Şeyx Albani Səhih Sünən Tirmizi kitabında bu hədisə Həsən demişdir. 68 saylı rəvayətdə. Bu ayətdən görüldüyü kimi, yəni sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellemdən rəvayət olunan bir hədisə qarşılıq misal gətirərək, zərbi məsəl gətirərək ona qarşılıq hökm qoymağı şiddətli olaraq qınamışlar və pisləmişlər və buna qarşılıq hökm etməyi əsla məqbul görməmişlər. Həmçinin alimlərin icması ilə Qur'anı təfsir etməkdə, yəni Qur'anı təfsir etmək, sünnət ilə təfsir etmək, qiyas ilə təfsir etməkdən daha əfsəldir. Yəni alimlər icma etmişlər ki, Qur'anı təfsir etmək, sünnət ilə etmək, qiyas ilə, rəy ilə təfsir etməkdən daha əfsəldir, daha fəzilətlidir. Bundan sonra müəllif İmam Əhməd ibn Həmbəl demişdir ki, Və lə tudrakul bil uqul və ləl əhvə və innəmə huvəl ittibə və tərkul həvə. Müəllif demişdir ki, yəni sünnətə qarşılıq olaraq ağıl ilə hökm etmək olmaz və həmçinin həvalar ilə hökm edilməz. Bu yalnız Yəni, sünnətə ittiba edilməlidir və həva da tərk olunmalıdır. Yəni, istəklərə uymaq tərk edilməlidir. Yəni, ağıllar şəriətə tabi olmalıdır və lakin şəriət ağıllara tabi edilməməlidir. Və bu da səhihdir, çünki ağıllar müxtəlifdir, bir-birindən fərqlənir.
Amma şəriət birdir və yalnız ona tabi olmaq gərəkir. Və uca Allahın da əmr etdiyi budur. Abdullah ibn Ömərdən, Allah hər ikisindən razı olsun, rəvayət edilmişdir ki, və Abdullah ibn Amr radiyallahu anhuma qala səmiyyətu Rasulullah sallallahu aleyhi ve sellem yəqul inna allaha la yenziul ilme ba'da an a'takumuhu intiza'an velakin yentezihu minhum ma'a qabdil ulemayi bi ilmihim feyabqan nasu cuhal yestaftun feyuftun birayihim feyudillun ve yedillun. Abdullah ibn Amr'dan, Allah hər ikisindən razı olsun, rəvayət edilmişdir ki, eşitdim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, şübhəsiz ki, Allah bir qövmə, bir ümmətə elm verdikdən sonra elmi onlardan çəkib almaz, lakin çəkib alar alimlərin ölməsi ilə, onların elmlərinin getməsi ilə və cahil insanlar qalar ki, alimlərin ölümündən sonra cahil insanlar qalarlar ki, öz bildikləri cahilliyi ilə fətva verərlər və öz rəyləri ilə fətva verərlər və özləri də zəlalətə düşər və başqalarını da özləri kimi zəlalətə yönəldərlər. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 7307 sayılı rəvayətdə rəvayət etmişdir. Həmçinin İmam Müslim Səhih kitabında rəvayət etmişdir. Həmçinin buna, yəni dində ağıl ilə hökm etməməyə yuxarıda biyaq qeyd etdiyimiz Əli ibn Əbi Talibin, Allah ondan razı olsun, rəvayəti də dəlalət edir ki, nə demişdir? Demişdir ki, əgər din rəy ilə olmuş olsaydı bu zaman xüflərin üstündənsə altına məst etməyimiz daha düzgün, daha əvlə, daha üstün olardı. Lakin mən gördüm ki, Peyğəmbər sallallahu aleyhi ve sellem xüflərinin üst hissəsinə məst etdi və bu rəvayət də ona dəlalət edir ki, yəni və onu bəyan etmək istəyir ki, Həzrət Əli ki, yəni dində rəy ilə hökm etmək olmaz ki, hər kəsən çıxsın, öz həvasına, öz ağlına uyğun hökm etsin. Bu cür olmaz. Din yalnız Allah və Rəsulunun dedikləridir və sahabələr Peyğəmbər sallallahu aleyhi ve sellemi nə cür bir əməli etdiyini görüblərsə, o cür nə də ona əməl ediblər və növbəti nəsillərə o sözləri və ya əməlləri görsətməklə ötürmüşlər. Həmçinin bu məsələyə yuxarıda qeyd etdiyimiz Abdullah ibn Məsudun rəvayəti də dəlalət edir ki, nə demişdir? Demişdir ki, elə bir il getməz ki, ondan sonra gələn il ondan daha şərli olsun və elə bir məndir demək istəmirəm ki, gələn il əvvəlki ildən daha məhsuldar olacaq və ya əvvəlki əmir sonrakından, əvvəlkindən daha xeyirli olacaq. Lakin alimlər gedəcək, yəni vəfat edəcək və sonra elə qövmlər olacaq ki, onların rəylərində, yəni alimlərin rəylərində olan sözlərindən ilə qiyas edəcəklər və İslamda olan birliyi, vəhdəti dağıdacaqlar. Bu barədə də sələfdən ümumiyyətlə çoxlu rəvayətlər vardır ki, yəni istər qiyas etmək din, sünnətə və dinə qarşı olaraq və ya ağıl ilə hökm etmək və ya həva ilə hökm etməkdən çəkindirmişlər və bunu pisləmişlər. Peyğəmbərin sünnətinə tabi olmaq, ittiba etmək vacibdir. İstər Qurana və istər sünnəyə ittiba etmək vacibdir. Bu barədə Quranda çoxlu sayda ayələr vardır. Bəzi ayələri inşallah qeyd edəcəyəm. Uca Allah demişdir ki, وَاتَّقُوا النَّارَ الَّتِي أُعِدَّتْ لِلْكَافِرِينَ وَأَطِيعُوا اللَّهَ وَأَطِيعُوا الرَّسُولَ لَعَلَّكُمْ تُرْحَمُونَ.
Yüce Allah demiştir ki, o cehennemden qorxun ki, hansı ki biz onu kafirler için hazırlamışıq ve Allah'a ve Resuluna, Allah'a itaat edin ve Resuluna itaat edin, ola bilsin ki rəhm olunasınız. Ali İmran suresi 131-132. ayələr. Həmsinin Yüce Allah demiştir ki, Atiyullaha ve Rasule fe in tevellau fe innallaha la yuhibbul kafirin. Yüce Allah demiştir ki, Allah'a ve Resuluna itaat edin. Eğer üz çevirseniz, şüphesiz ki Allah kafirleri sevmez. Ali İmran suresi 32. ayə. Həmçinin Yüce Allah demiştir ki, ve men yuti'illaha ve rasule fe ulaika ma'allazina an'ama Allahu aleyhim. El ayet. Yüce Allah demiştir ki, kim Allah'a ve Resuluna itaat ederse o, onlar Allah'ın nimet verilmiş kesleri ile beraber olanlar. En-Nisa suresi 69. ayet. Başka bir ayada Yüce Allah demiştir ki, ya eyyühellezine amenu atiyullaha ve atiyur rasule ve ulu emri minkum fe in tenazatun fi şeyin ferudduhu ilallah ve rasul. El aya. Yüce Allah demiştir ki, ey iman edenler, Allah'a itaat edin ve Resuluna itaat edin ve sizden olan emir sahiplerine, eğer her hansı bir şeyde münakişe etseniz onu Allah'a ve Resuluna qaytarın. En-Nisa suresi 59. ayet. Görüldüğü kimi bu barada olan ayeler çoxdur. Biz yalnız bu ayeleri qeyd etmeyle kifayetlenirik inşallah. Ve beləliklə bu dersimizi bu hissəsində qalırıq. Allah'ın izniyle inşallah gələn dersimizde qaldığımız yerden devam edəcəyik. Sonda da Uca Rəbbimiz Allah-u Teala'ya həmd-i sana edirəm və Peyğəmbərimiz Muhammed Mustafa sallallahu aleyhi ve sellemə, onun əhli beytinə və bütün sahabələrinə və qiyamətə qədər gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Esselamu aleykum və rahmetullahi və bərəkatuhu.